Əleyhissalam deyir ki, buyurur, elə ki, sənə nimət çox gəlməyə başladı, qorx. Namazınıza baxın, xahiş edirəm. Namazınıza baxın, rahat vaxtı ilə bəla vaxtı eynidirsə, yaxşı şeydir bu. Hərdən gəlir, baxırsan, ilahi, falan, dua eləyir. Nəsə problemi çıxır. Elə momentdə özü edinən ki, ayıb olsun sənə. Dünən belə deyil daxı namazın. Dünən ya bismillahirrahmanirrahim, getdin. İndi nə olub sənə özü və həl qatmışsan, aşıq olmuşsan, arif olmuşsan, niyə görə? Bəla sənin halıqı dəyişdirdi. Sonra özüvə bir, bax, eybi yox deyil, duanı helə elə, indi onsuz da bu səviyyənin adamısan. Amma sonra özüvə dinən ki, ay səviyyəsiz yəni. Sən, bax, busan, özün özüvə bunu dinən. Adam özünə təhqir desə, eybi yoxdur, başqalarına yox. Nəfsə də, yəni özünə deyəndə, özünü təhqir, o mənada ki, nəfsini hərdən təhqir eləsə, yaxşıdır. Və yaxud da əksinə, bəzi adamlar da əksidir. Keyfi kök olanda şad ibadət eləyir. Bir az sıxıntı düşdü, oturub bir tərəfdə küsüb. Küsüb, heç nə. Meyid ondan yaxşıdır. Bütün hərəkətdən düşüb. Meyid yenə, heç nə də ölü vəziyyətdə oturub. Bunlar hamısı şəxsiyyət göstəricisidir. Namazı əvvəl vaxtda qılmaq iman göstəricisi olmaqla yanaşı şəxsiyyət göstəricisidir. Yəni, bir insan namazını bir il vaxtında qılırsa, bu güclü adamdır, nizamlı adamdır. Bu nizamlı adamdır. Bu, deməli, hər gün bunu bacardısa, deməli, bunun şəxsiyyəti güclüdür. Möhkəm adamdır bu. Bütün dini göstərişlər imanla yanaşı şəxsiyyətlə əlaqəlidir. Şəxsiyyəti gücləndirir. Ariflərə baxın, tərtəmiz, nizamlı, intizamlı. Xətlərinə baxırsan, gözəl, hər şeyləri qaydasında. Arif buna deyirlər, yoxsa ki, dua oxuyub ağlayana yox təksə. Arifdirsə, mömindirsə, şəxsiyyətdir. Şəxsiyyət deyilsə, deyilən onun imanı da bir şey deyil. Mömin yəni səviyyəli insan. Mömin yəni şəxsiyyətli insan. Şəxsiyyətsiz insan imanda inkişaf eləyə bilməz. Axırda bir hədis deyim, sözümü bitirim. Bəli, sözümü tamamlayayım. Peyğəmbərimiz buyurur ki, İnnəllaha ləyüqəddi abdəhul mu'min bilbələ kəmə tüqəddil validətu vələdəha billədən. Buyurur ki, Allah mömin bəndəsinə süd verir bəla vasitəsilə, necə ana balasına süd verər? Bəlanı belə qiymətləndirir. Ana balasına ağuşuna alıb süd verər, bəla vasitəsilə süd verir. Bəla yəni çətinlik, bəla təkcə kimisə nəyisə itirmək, məsələn, ağır müsibətin üz vermək deyil. Bəla hər bir çətinliyə deyilir. Bir alim deyir ki, gedirdim yolundan ruhanidir. Deyir, gördüm ki, bir cavan oğlan bəla adam məst eləyər hərdən, yəni bəla taqətsiz, bayaq dediyim kimi oturub, yaxınlaşdım, gördüm öz-özünə nəsə danışır. Öz-özünə nəsə danışır, mən də gəldim, diyandım, dayanacaqdı, diyanmışıq, o da diyanıb məndə. Bu da məni gördü ruhani geyimində Allahın vəkili gəlibdə. Bəzi adamlar var, Allaha olan nervisini biz yazıqların üstünə tökür. Allaha olan əsəbini gəlir, məsələn, dindən danışan adamların üstündə. Allah olan sözünü bəzən ya cürət eləmir ona deməyə, ya elə cürət eləsə də səni görəndə ürək açılır. Deyim, məni gördü, başladı qışqırmağa. Axı, niyə, nəyə görə? Allahla danışır, amma mənə baxır. Allahla gördüm, dalaşır bu. Əməlli başlı dalaşır. Hey, dalaşır, qışqırır, əsəbini tökür. Mən də deyir, deyəmişəm, sakit baxıram. Gözləyir ki, nəsə deyim də, mən bunu müayizə eləyim ki, bir heç nə demirəm, deyir. Deyir, dedi ki, niyə danışmırsan mənə, dedi. Deyir, dedim ki, çünki səni başa düşürəm mən. Bunu da elə səfayı danışır. Deyir, çünki mən səni başa düşürəm, dərdi bilirəm. Deyir, dərhal başladım öz həyatımda olan çətinliklərimdən danışmağa buna. Başıma nələr gəlib başladım danışmağa.
Deyir, mən danışdım öz dərdlərimdən buna, bu başladı mənə ağlamağa, öz dərdi yadından çıxdı, aram oldu. Sakitləşdi, deyir. Aram oldu, elə ki, aram oldu, deyir, gördüm, özünə gəlib söz eşidə bilər. Deyir, dedim ki, amma bu qədər əziyyətlər ki, sadaladım sənə, məni heç bir ayaqdan salmadı. Heç bir ayaqdan salmadı məni, daha da gücləndirdi məni. Dərdlərimdən dərs almağı deyib bacardım. Mən deyib buna deyirəm. Mən bütlərin əsiri idim. Mənim bütlərim də sənin bütlərinlə eyni idi. Bəla zərbələri mənim bütlərimi sındırdı. Mən azad oldum. Mən gördüm ki, bəlalar bütləri sındırmaq üçünmüş səncə məni gücləndirmək üçün. Bu bütlər məni zəiflətmişdi. Hərəsi bir zəncir salmışdı boynuma. Bəlalar məni azad elədi bütlərdən. Mən başqalarına bağlıydım, namərdliklərini gördüm. Namərdliklərini gördüm. Qırıldım başqalarından, qopdum. Sonra fikirləşdim ki, niyə axı mən gözləntidəydim ümumiyyətlə bunlardan? Əvvəldən səhv eləmişəm axı. Niyə bu qədər dostdan gözləntim var? Niyə bu qədər həddən artıq? Bəla mənə bunu başa saldı. Azad oldum, rahat oldum. Daha gücləndim, daha möhkəmləndim. Sonra özümdən soruşdum ki, Allah məni niyə bu qədər yandırır axı? İndi buna müraciət edirəm. Allah məni niyə bu qədər yandırır? Sual verdim, düşməndir. Məni şeytan yaradır. Yox. O yaradıbsa kimsə onu məcbur eləyib məni yaratmağa? Yox. Sevgidən başqa nə səbəbi var? Bu ki, sevgi deyirsə, niyə hamını bir-birini sevir? O sevginin yaradanı kimdir Allah? Deməli, məni sevir. Məhəbbət səbəbindən yaradır. Deyib, bunu mən deyəndə bu ağladı. Hə, belə bir söz dedim. Deyib, bayaq demişdi ki, Allaha deyirdi, dünyanın bütün cəllatları səndən rəhəmlidir Allaha deyirdi. Deyib, mən bunu danışanda dedim ki, necə deyə bilirsən belə Allaha ki, dünyanın bütün cəllatları səndən rəhəmlidir. Deyib, mən kövrəldim, o da ağladı. Ağladı, ondan sonra deyir, ağlaya dedi ki, sən demə təşəkkür düşürmüş. Mən dalaşıram. Onun gətirdiyi bəlalara görə gərək iki qat minnətdar olardın ki, nə yaxşı məni bütlərdən azad eləyirsən ki, rahat nəfəs alım. Nə yaxşı ki, məni mənə tanıttırırsan. Ondan sonra dedim, demirəm, döz, səbr elə, ruhanilər adətən belə moiz eləyir. Mən deyirəm, bəlaları bu təhlil elə sadəcə. Təhlil elə, gör özün yaratmışsan, gör başqaları yaradıb. Özün yaratmışsan düzəl, başqaları yaradıbsa düz görməmişsən başqalarını, çox gözləmişsən başqalarını. Deyim, mən bunu dedim, aram oldu. Axırıncı hədisi deyim, Əl-Əleyhissalam deyir ki, buyurur, elə ki, sənə neymət çox gəlməyə başladı, qorx. Qorx ki, nə var görəsən. Və başda təlaş eləməyə, yəni necə? Məsələn, başladın çox qazanmağa, tez xərcdə. Tez xərcdə, tez apar, məsələn, yaxşı qazancın var, apar din yolunda xərcdə. Apar dosta ver, qohuma ver. Yəni, sərf eləməyin yolunu axtar. Çünki neymət gəldisə, çox gəldisə, ola bilər səni qəflətə salsın. Sən onun xərcləməklə, təlaş eləməklə neymət sahibinə diqqət elə. Bəla süd vermək kimidir. Çünki təbii olaraq səni, Allaha sənə xatırladır. Bəla təbii. Qırır səni. Amma bunu deyir, burada qorx. Çünki bu səni qəflətə salma ehtimalı çoxdur. Bəla qəflətə salmır, bəla qəflətdən ayrılır. Burada isə qorx, çünki neymətin özündə bir qərqələmə xüsusiyyəti var. Ona görə neymət gələn kimi, gördün, çox gəlməyə başlayıb. Tez xərcdə, tez xərcdə. Adam var görürsən, gəlir məsələn bir ruhani. İndi ruhani deyəcəm, deyəcək ki, özü üçün danışırdı bunları. Bir dəfə bir gördüm. Bizim məclis idi, Qədir gecəsi idi, nə idi? Bir saat dua, söhbət, Quran başa qoymaq filan, filan. Axırda da elanda deyir ki, məclislərin təşkilinə filan qədər kömək eləmək istəyən bizim məsciddə. Deyəsən, elə zaur deyirdi ki, kömək eləmək lazımdır. Orada şərhdə yazıb, hə, başa düşdüm, bu bir saat bunun üçün imiş. Şərh yazıb. Başa düşdü ki, bu məclis təşkil olunub ki, axırda kimsə pul alsın cəmaatdan. İndi mən o misalı o mənada demirəm. Görürsən ki, məsələn, gəlir müraciət edir ki, hə, bu gün yaxşı qazandım, dedim ki, siz indi adamlar tanıyırsınız da, yardım eləməyə, ya bir dini işə, nəyəsə.
Ya elə özü getsin bir qohuma, qonşuya, dosta, tanışa. Deyir, nemət vaxtı diqqətli ol ki, nemət səni qərq eləyə bilər. Bəla isə öz-öz dində Allahın sənə ananın süd verməsi kimidir. Və bu xüsusiyyətlər möminlərin xüsusiyyətləridir. Çox da gözəl, lazımlı, bizə faydalı olan xüsusiyyətlərdir.